Davam edirik. Bütün dünya koronavirusla mübarizədə ön cərgədə gedən, gecə gündüz çalışan, həyatlarını riske atan həkimləri alqışlayır. Həm Azərbaycan, həm də dünya həkimləri əsl peşəkarlıq, iradə nümayiş etdirməklə bu çətinliyin öhdəsindən gəlmək üçün var gücləri ilə çalışırlar. Az əvvəl Almaniyadan Skype bağlantısında Avropa büromuz üzrə əməkdaşımız Şahinlə danışdıq və yenidən Almaniya Skype bağlantısı yaradacağıq. Bu dəfə isə Almaniyada çalışan Azərbaycanlı həkim Ümid Səlimzadə bizimlə həm söhbət olacaq. Salam Ümid həkim, axşamınız xeyirli olsun. Salam, hər vaxtınız xeyir. Necəsiniz həkim? Ümumiyyətlə, Almaniyada vəziyyət necədir? Hal-hazırda səhiyyədə vəziyyət necədir? Təşəkkür edirəm, çox yaxşıyam. Almaniyada səhiyyədə vəziyyət belədir ki, karantin tədbirləri davam etdirilir və buna uyğun olaraq səhiyyədə formalaşdırılıb. Onu bildirmək istəyirəm ki, Almaniyada hal-hazırda intensiv terapiya şöbəsində olan çarpayların sayının yarısı boşdur və buna görə də artıq Almaniya keçən həftənin cümə günündən etibarən İtaliyadan və İspaniyadan xəstələri ölkəyə evakuasiya eləməyə və o xəstələri Almaniyada müalicə eləməyə başladı. Misal üçün bildirim ki, Almaniyada hər 100 min əhaliyə 34 intensiv terapiya şöbəsində çarpayı düşüb. İspaniyada bu rəqəm 9.7, İtaliyada isə 8.6-dır. Artıq siz bu, belə deyək də, bu rəqəmlərdən başa düşürsünüz ki, çarpayı sayının aşağı olması İtaliyada və İspaniyada vəziyyəti daha da gərginləşdirir. Təqribən bir saat əvvələ olan nəticə belədir ki, Almaniyada xəstəliyə yoluxanlardan sağalanların sayı 23.6%-dir, ölüm isə 1%-in aşağısındadır. Dünyada isə ölüm 5%-dir. Yəni, Almaniya dünya ilə müqayisədə daha da önə gedərək, xəstələnənləri daha tez hospitalizasiya edərək daha müsbət nəticələr əldə etməkdədir. Ümid həkim, bunu bu cür əlaqələndirə bilərikmi ki? Çünki biz ümumiyyətlə gün ərzində dünya xəbərlərini də çatdırırıq və bu zaman sizin dediyiniz bu fərqi hiss edirik ki, digər ölkələrlə müqayisədə Almaniyada yoluxanların və bundan həyatını dəyişənlərin, ölənlərin sayı nisbətən azdır. Bu sırf xəstəxanalardakı vəziyyətin qənaət bəxş olması ilə mi izah oluna bilər? Bu bir neçə, belə deyək, polifaktorlu məsələdir, yəni çox faktorlu məsələdir. Burada birinci, ondan ən əsas səbəblərdən biri bundan ibarətdir ki, ölkədə insanların sağlamlığının qayğısına qalmaq mədəniyyəti var. Yəni, ən kiçik simptomlar müşahidə olunanda, hansı ki, koronavirus zamanı temperatur, öskürmə və yaxud da ki, halsızlıq və digər əlamətlər müşahidə olunan kimi bunlar dərhal həkimə müraciət elədilər və dərhal erkən hospitalizasiya, erkən mərhələlərdə xəstəliyi tapma daha müsbət nəticələr əldə etməyə kömək oldu. Digər tərəfdən, iki gün bundan öncə Almaniyanın Səhiyyə Naziri açıqlama verdi ki, bizim pandemiya planımız mövcud idi. Nəinki bizim Səhiyyə Nazirliyi olaraq, eyni zamanda bütün əyalətlərin, bütün xəstəxanaların, bütün klinikaların, kommunal xəstəxanaların öz pandemiya planı mövcud idi. Sadəcə olaraq bu planı işə salmaq biraz zaman aldı. Çünki bu plan indiyənə kimi işə düşməmişdi. Yəni artıq orqanizasiya məsələləri mövcud idi, sadəcə bunu işə saldılar. Və bu baxımdan da Almaniyada, dediyim bayaq birinci fikrimdə qeyd elədiyim kimi, o intensiv terapiya şöbələrində olan çarpayların yarısı hal-hazırda boşdur. Çünki Almaniyada xəstələri bəzən evdəki karantin şəraiti ilə də müalicə edirlər. Nəzərə alsaq ki, bu gedişlə koronavirus davam etsə, bizim hər birimizin koronavirusa yoluxma ehtimalımız var. Hər 100 yoluxandan 80-i həkimə müraciət eləmədən bu xəstəliyin öhdəsindən gələcək. Yerdə qalan 20... Buyurun. Ümid həkim, Azərbaycan xalqına ümumiyyətlə tövsiyəniz nə olardı həm vətənlərə? Azərbaycan xalqına tövsiyəm bundan ibarət olardı ki, ən əsas şəxsi gigiyena qaydalarına əməl eləsinlər. Şəxsi gigiyena qaydalarına əməl eləmək məsələsində ən öndə yeri əl yumaq məsələsi durur və əl yumaq məsələsi Robert Koch İnstitutu bir araşdırma edib və nə zaman əl yumaq lazımsa onu belə deyək də bir punktlar şəklində bölüb və mən o punktları sizə oxumaq istəyirəm. Nə vaxt ki, evə gəldiniz, evə gələndən dərhal sonra əlləri yumaq lazımdır. Ayaq yoluna gedib gələndən sonra əlləri yumaq lazımdır. Uşaq bezlərini dəyişəndən sonra əlləri yumaq lazımdır. Burun təmizləyəndən, asqırandan və öskürəndən sonra əlləri yumaq lazımdır. Məişət tullantıları ilə təmasda olandan sonra əlləri yumaq lazımdır. Heyvanlarla, heyvani qidalarla təmasda olandan sonra əlləri yumaq lazımdır. Nə vaxt əlləri hansı proseslərdən əvvəl yumaq lazımdır? Yeməkdən öncə,
və dərman kosmetika qəbulundan öncə əlləri yumaq lazımdır. Nə vaxt həm əvvəl, həm sonra yumaq lazımdır. Bunları da açıqlayır. Yemək hazırlayan zaman, yemək hazırladığımız zaman əllərimizi həm yemək hazırlanmamışdan öncə, həm sonra yumaq lazımdır. Xüsusən bu son zamanlar heyvani qidalarda daha çox bu prosesin üstünə düşmək lazımdır. Bundan başqa, şübhələndiyimiz infeksiyon xəstələr, hansı ki öskürəyi var və s. və ilaxır, onlarla təmasdan həm əvvəl, həm sonra əllərimizi yumalıyıq. Və eyni zamanda bir də ki, iltihabi yaralar, onlara toxunmamışdan həm əvvəl, həm sonra yumaq lazımdır. Əllərimizi tez-tez yumaq öz-özlüyündə bizim dərimizin iltihablaşmasına dermatitlərə gətirib çıxardacaq. Ümit həkim, siz tez-tez deyirsiniz, vurguluyursunuz. Bu hansı zaman kəsiyində müəyyən bir saniyə mi, dəqiqə mi verə bilərsinizmi? Məsələn, mən tutaq ki, sizə deyirəm. Siz əgər gündə 3 dəfə yemək yeyirsinizsə, 3 dəfə yeməkdən qabaq əllərinizi yumaq lazımdır. Və bunun arasında 3 dəfə ayaq yoluna gedirsinizsə, bunlardan sonra əllərinizi yumaq lazımdır. Başa düşürsünüz, hər saatdə bir əlləri yumaq özü-özlüyündə dəri səthinin iltihabına səbəb olur. Bu da açıq səth, açıq yara səthi əmələ gətirir ki, hansı ki kənardan nəinki koronavirus, digər mikroblar düşüb dərimizi iltihablaşdıra bilər, o infeksiyada qanımıza keçə bilər və bizi xəstələndirə bilər. Təşəkkür edirik, Ümid Həkim. Və bir də bir məsələni mən qeyd eləmək istəyirəm ki, iki gün bundan öncə Dünya Səhiyyə Təşkilatı açıqlama yaydı ki, hava infeksiyanın keçirilmə yoludur. Yəni, hava ilə infeksiya keçir, amma havadan infeksiya keçmir. Mikrob, yəni bu həmin koronavirus havadan ağır olduğu üçün, ağır molekul olduğu üçün o havada qalmır, dərhal yer səthinə inir. Və biz buna görə də insanlarla 1.5-2 metrəli məsafələr saxlamalıyıq ki, onlar asqırdığı, öskürdüyü zaman onların ağzından çıxan virus həmən yerə düşsün, bizim üzərimizə yox. Çünki dediyim kimi, havadan adama virus keçmir. Hava sadəcə bu virusun keçməsindən ötürü bir yoldur.